Salam əziz şagirdlər, əziz abituriyentlər, xoş gördük sizləri. Bugün sizə demək 2023-cü il test toplosunda üsbüzaqlar bölməsində, düzbüzaqlı üsbüzaq bölməsində olan 30-cu sualın izahını verəcəyəm. Demək, belə bir qayda var ki, əslində belə deyək də, bu a kvadratı, deməli, a kvadratı bərabərdir m vurulsun m plus n və b kvadratı bərabərdir n vurulsun m plus n düsturlarını yəqin ki, bilirsiniz. Bu düsturlardan istifadə eləsəz, görərsiniz ki, BH və HC-nin nisbəti, belə deyək də, BH və HC-nin nisbəti bunların kvadratları nisbətləri olur. Biz bunları formal olaraq MN işarə eləsək, onda belə çıxır ki, M bölünsün N nisbəti 6-nın kvadratı bölünsün 10-un kvadratı kimi olacaq. 36 bölünsün 100, 4-ü ixtisar eləsək bunlara 9, 25 kimi olacaq. 9 bölünsün 25 kimi. Belə deyək də, bura yəni 9K-dırsa, bura nədir? 25K kimi olur. Burada H desək, onda H kvadratı bərabərdir. MN düsturunu tətbiq eləsək buradan 9K vurulsun 25K olacaq burada. Neysə, buradan H-ı tapmaq istəsək, H da bərabərdir, olacaq 15K şəklində olur. O da bizdən nəyi soruşur? Deməli, AH bölünsün BH-ı soruşur. AH-ımız oldu nə qədər? 15K. BH-ımız nə qədər idi? 9K şəklindədir. Bunları da ixtisar eləsək 3-ə. 3 bölünsün. 3-ə ixtisar eləsək olacaq burada 5 bölünsün 3. O da olur nə qədər? 1/3-də 2 kimi olacaq. Diqqətlə izlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.